Belə model olmaz. Dövlət biraz geri çəkilməlidir. Fırsətələr verməlidir insanlara, istehsalla məşğul olanlara yaxşı fürsətələr verməlidir. Kreditlərə çıxış imkanlarını asanlaşdırmalıdır. Dövlətin işi budur. Yəni bu yaxınlarda Elmar Rüstəmovun şərhində gördünüzmü? Yəni banklarda kifayət qədər likvidlik var, lakin iqtisadiyyat biz istədiyimiz kimi deyil və real sektorda investisiya mühleti yoxdu dedi sanki mühitə biz yaradacağıqmışı. Yəni yani, yəqin bizim qulağımızdır. Bəli, bəli, qınaqda toxundu ki, bizim pul verməyə bir normal mühitimiz yoxdu, yoxsa banklar əlbəttə. Ona görə və də və? Azərbaycan prezidenti də, hökuməti də çıxıb deyəndə ki, bizə investor lazımdır. Bəli. Birinci növbədə o investisiya mühitini yaxşılaşdırmaq lazımdır. Mərkəzi bankın rəhbəri ölkə öz pulunu belə qıymırsa qoymadır. Və ona bəli, görə də bax müəyyən valyuta məhdudiyyətlərini də mərkəzi bank ona görə gətirir. Elmar Rüstəmov kifayət qədər peşəkar Düzdür, çox qəriz danışır. Qəsdən qəriz danışır ki, heç kim başa düşməsin. O başqa mövzudur, necə deyirlər. Amma peşəkardır. O düşünür ki, bankların əlində çoxlu pul var. Heç kim biznes kreditləri götürmək istəmir. İstehlak kreditləri də təhlükəlidir də, bir yerə doyumluluğu var. İndi bəli. doyub artıq. Yəni, yəni hər bir bəli. vətəndaşın 3-5 krediti var on hazırda. Yəni bir 3 milyona yaxındır səfələmirəm siz istehlak kreditləri. Sən də mağazalar əsad. vasitəsilə paylaşılır. Ma mağazalarda bəli. başqa formata keçib. Yəni orada da doyumluluq var. Bəli, birbaşa verdilirlər insanlara ki, gedib problemlərini həll etsin, indi də daha çox biznes krediti aldıqlar mağazalar bəli. vasitəsilə. Bəli, mə Bəl mağazalarla özləri işləməyə başlayıblar. İndi likvidlik var bankların əlində. Valyutanın başını aç buraq dolları. 1-ci əlində manatı olan bank nə edəcək? Gedib dollar alacaq. Dollar alacaq ki, bir görək birinci addım atım. Qoyum yastığımın altına görək sabah başımıza nə gəlir. Bax o valyutaya tələbatın artacağı və valyutanın bahalaşacağı ehtimalına görə bu məzənnə siyasətini aparır mərkəzi bank. Likvidliyin görür, banklardakı olan likvidliyi görür. Bizdə də o formal hərradçılar bilirsiniz də keçilir 2-ci, 4-cü gün. Banklara məktub gedir hər ya 1-ci ya 3-cü günlər. Nə qədər dollara tələbatınız var? Deyirlər məsələn 10 milyon, 5 milyon toplayırlar. Nə qədərdi? 80 milyon. 80 milyon çıxarılır, 80 milyon satılır, adını qoyublar hərrac. Belə hərrac olmur. Əli hərrac olsa nə yaxşı olardı. Bir hərracda mən bilsəydim ki, məsələn, bu kameranı 5 manatdan bahası atmayacaqlar. Bundan gözəl nə var? Gedib belə 5 manatını verib kamera alaramdı. Belə də hərrac olmur. Azərbaycanda bax bu struktur və institusional problemlər var deyə O sosial məsələlərin həlli də orada düyünlənib, idarəetmədə düyünlənib, indiki iqtisadi modeldə düyünlənib. Bax, burada problemlər var və bu hökumətin boynunun borcudur da. Yaxşı investisiya mühiti lazımdır da ölkəyə. Yaxşı investisiya mühiti üçün nə lazımdır? Ədalətli məhkəmə sistemi. Ədalətli məhkəmə sistemi üçün nə lazımdır? Normal seçki sistemi. Seçki sistemi üçün nə lazımdır? Siyasi iradə. Yəni bir-birinə bağlıdır bu məsələlər.